Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 3 gün əvvəl qonşusu İskəndər Mehdiyevi öldürən meyxanacı Rəşad Dağlı hadisə baş verən əraziyə gətirilib. Azxəbər.com xəbər verir ki, həmin ərazidə lentə alınan video İctimai kanalın rəsmi Instagram hesabında yayımlanıb. Xatırladaq ki, faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib.